Rəqəmsal İnkişaf və Dəqiqlik Nazirliyi yanında Azərbaycan Yerüstü Dəqiqlik Agentliyi Dövlət Avtobus Dəqiqliyi Xidməti bazasında yanvarın 15-də Qarabağa bütövsəm avtobus rejləri açılması planlaşdırır. Bu barədə qrup məlumat yayıb. Məlumata görə söhbət Bakı şəhərində Füzuli rayonu Dəhbətbəli küçəsində və Füzuli Beydəqa Qovalyvandlı Şəhərində eləcə də Bakıdan Ağdam şəhərinə marşrut xətlərinin yaradılmasına gedir. Bu məqsədlə daşıyıcıları seçilməsi üçün açıq müsabiqə elan edilib. Müsabiqədə iştirak haqqı 50 manatdır. İddiaçılar dekabrın 27-sə qədər ərizə ilə qurban müraciət etməli, yanvarın 6-sına qədər isə əsaslı sənədləri və o cümlədən balansları da olan dəvət vasitələri barədə məlumatları təqdim etməlidirlər.